Herkese, oyunseverler, herkese salamlıyorum. Akşamınız xeyir olsun. Deməli, Far Cry Dalina 7. Yeti'nin, yani Qara Adamının Vadisi. Valley of the Yeti. 6. bölümə qaldığımız hissədən davam eləyək. Okey, təzə silahlar aldım. Pulyot aldım, təzə sniper aldım. İ belə. Missiyamızı keçək, yani missiya keçirəm. Bizim ki, missiyanı ancaq sizlə və sizlə. Okey. Misal deyir ki, yatmalısan. Və yatacağıq bildiğiniz kimi 2 gecə keçmişik, bu da 3-cü gecə olacaq. Yoxsa 4-cü gecə olacaq, nə bilim, axır 4-cü gecə olacaq. Hə, 4-cü gecə olacaq. Okey. Öz adamlarına deyir ki, davay öldürün onu, yəni məni öldürsünlər. Acay geli öldürsünlər. Okey, acay geli öldürmək istəyirlər, acamaz. Qoymuyul, məni öldürürlər. Okey, gedirəm ora. Hə? Gecəmiz başlayır. Hardan gələcəklər? Aha, gəlin də gəlin gözləyirəm. Elə bilirsən, elə deyirsən. Ölün, ölün, ölün. Yəni qoymuyor adam gəlin. Ay da başka yerden geldim. Gəlin də gəlin. Aha. Al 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 al. Ala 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 ölür. Nasıl da ezdi yani. Geberi. Atışma gelir. Raket çekiyor. Raket çekiyor. Atıram elə kör körən atıram. Aha gördüm. Öldürdüm.
Öl de ha, burada mı öldüremiyorum ben? Gidek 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 Bigom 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 bigom. Закрой дверь, эй, мгани. Окей. Ha, gel önde. Yeti geldi. Vay, geldi yeti. Çok qəşəng. Dördüncü gecəni də belə müdafiə olundum. Özümə uğurlar arzuladım. 20 min pul canım var. Huu, qəşəng. Halaldı özümə. Özümə halaldı. Özümü tərifləmək olmasın. Bu oyunu oynayam. Növbəti missiyada bizə nə verəcək? Okay. Самолет сюрен, тэрэ, вэсэлэ сюрен. О чем ты говоришь? Видение. Видение в моей голове. Все время я вижу пытки и святыню, и голоса прямо у меня в голове. Я слышу их день и ночь. Так,
закончить. Я хочу... Хочу, чтобы они умерли за то, что сделали со мной. Думаю, ты сможешь это сделать. Я оставил тебе самодельную взрывчатку. Вот координаты. Этого хватит, чтобы разнести главные ворота и попасть внутрь. Просто пообещай мне, что ты не уйдешь отсюда, пока не узнаешь, где они прячут святыню, и не перебьешь их всех. Обещай. Обещаю. Demək, pilot zəng eləyib acaya təşəkkürlü, bilirsiniz ki, bundan qabaqçı bölümdə pilotu xilas elədik. Pilot zəng eləyib təşəkkür eləyib ki, çox sağ ol, mənə xilas elədin. Bir dənə də bir şey dedi ki, yəni, onlar deyir, mənə elə bir şey elədilər ki, orada əsir olan müddətdə giz-giz xülyalar görürdüm, giz-giz qarabasmalar görürdüm. Məndən əl çəkdim, məni vurdular, nə ilə nədirlərsə. İndi mən də istəyirəm, xaricdən onlardan sən mənim intiqamımı aldığından bəs mən rahatlanım. Bir başqa şeylərə dedi, hələlik qüvvəsini getirdim. Bir söz verir ki, nəyəm, burdan da getməyəcəksin, nəyəm, bir şeylər var. Acəl iki ayaq söz verir, onu niyə söz verir, mən çatmam. Bura yerdir, burada qalırsan. Cəhənnəmin dəbə deyə bura dəbə. Sür getdi. Navikimiz də açılıb, onu da artıraq nəyi qoya bilərik. Yeti dalmış gəlir, ətaqa, yeti dalmış gəlir. Ətaqa. Huuu, yetini belə öldürərlər. Qaradamını belə öldürərlər. Yelpənək. Bilirsiniz, yelpənək yerəm ona. Maşın hardadır? Maşın gəl, maşın uzaqdır, maşın. Maşında hələ var. Biz gerək bilmirəm. İyha! Piyada gedək ora. 390. Piyada gedək. Piyada gedək. Ora girilməli təbədədir. 320. Əlimdəki plümyot, yəni düz unikal deyil. Amma yığmışam özüm, yəni ən güclü plümyotlardan biridir deniyorum. Привет, привет. Canım benim. Привет. Alayırıq et. Oy, biz gör, hara getməliyik? Biz hara getməliyik? Neysə. Aha, düşdük buna. Ya da... Çox baxdım, dedik ya da. Bir dənə sürməyə öyrənmədim də. Hala! Baş getdi! Dəniz səviyyəsindən 5679 metr hündürlükdə, 18632 fut metr hündürlükdə. Metr yox, fut hündürlükdə. Metr dedim, böyle 5679 metr. Huuu!
О, меня на бомба, бра. Меня на бра. Сахтагина, без загизиной бра. Опартасын. Арта! Не гюзай. Сердахлылар партады. Силах сурта. Ök. Aha. Gizliğin hareket etmeye lazım. Bakın bire kalkmam bir biz. Bire kalkak. Millet var burada. İçeri girir. Bir nefer orada, iki nefer orada. Oo, üç nefer yerde. Dört nefer yerde. Belki de başka yerlerinde var, evlerinin içinde var. Biz hele hiç görmürük. Ama... Yani, oo, iki nefer var ya burada. Görürsün mü? Burada bir nefer var, görürsün mü? Onu öldürmek lazım. Salam, özbe yaxşı bak. Buradan bu hava yürek kimse yoktu. Görmeliyimiz. Biz deyək ki, signalizasiyanı söndürməliyik, bu sarı tutunu. Okey, söndürücü biri. Biri haradadır? Biri isə... Burada. Hop, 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 məni gördülər. Okey. Bilirsiniz signalizasiyanın bab buradadır. Sarı kutu. Signalizasiya. At bitin ha canım benim bundan sonra. Baba. Yuxarı qalxsa, yuxarıda adam olsa öldük yani. Ya, yuxarıda adam yoxdur köşe. Bunları açaq. Qənimətdir. Hündürlüyümüz qalxdı, buradan daha da görürük, resim yoxdur. Mənasızdır görmək. Yenə hündür qalxma lazım yox. Qalxma lazım deyil. Peki burada da var. Sniper'den işlemek olar. 50 yaşadı. Sniper'in dalından bıçakladım bir yana. Salam, baş geçti. Baş. İkincisi başında bunları. Baş geçti. Baş gitti. Твою мать, слинял.
aşk etdi. Aşk etdi. Başdan ancaq, başdan canım. Nada. Aşk etdi. Düşdü aşağı. Ne sinyalizisi var. Bunu hiç biz söndürdük. Yaxşı. Kalk. Ответьте, что там у вас происходит? Пришлите лучших людей. Чужак где-то здесь. Шахты Хардес Олса Бралларда. Ən yaxşı. Oy, millət gəlir. Haber?
Kesin bir güllə iki nəfər. Sən yerdə. Düş aşağı. Qəşəng, bir dənə paltarımızda görə paltar dinləmək. Okey, gözəl. Heyvanı azaldıq. Bir güllənin ikisini də vurdum. Nə gözəl. Bu deyil, bunun yanında bir de var. Var yok. Neyse, fizikal, fizikal, oyun fizikası özü yoka çıkardık bizi değil. Okey. Отчай, Гейл, послушай меня. Ты не ведаешь, что творишь. Я Атланти Лунка. Я несу смерть. Если ты убьешь меня, я буду преследовать тебя вечность. Твои мучения принесут мне столько удовольствия. А по-моему, ты упоролся. Блять. Мастер сам дешев, ультима. Şey, sniper'in yeri var. Güzel. Aha. Hamı dev oldu. Necə qana boyanıb bura, özür istəyirəm. Çirkin ifadəmə görə.
можешь не прятаться. Найду ведь. Хорошо, не вираж. Хорошо, да, на меня. Necədir, mırtlaşdın sən? Evet, Yelunku. Yelunga salam demədim, canım mənim. Bir xəritədə hardayıq? Ooo, burdayıq. Nə gözəl. Yalın, kardan girey oradan. Ay yalın. Buradan. Girmişsin de bura. Okey. Tak. Sen, sen. Pora уничтожить святыню. Yaşay. Heykəl. Buna inək yaxşılar, kurban edər. Sənə özünə heykəl görsən. Şərəfdir. Deməli ki, çox üzüm. Uy, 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 uy. Mən... Deməli, o tərəf. Tullanan qürək hər tullanan tərəf. Yallah! Vəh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 
Müğənni. Hə, izlərim. Deməli, bu bölümün də sonuna gəldik, çatdıq. Uçaq çəli sonlaşdırın. Videonu bəyənin, şərhlər yazın, abunə olun, videoları paylaşın, müxtəlif sosial şəbəkələrdə. Hələ var. Hə. Nə deyim valla? Ən əsası da kanala abunə olun, şərhlər yazın, videonu bəyənin, elə hamısı əsasdır. Videonu paylaşın. Özünüzə yaxşı baxın. Özünüzə yaxşı baxın, növbəti bölümdə görüşərik. Allahın izni ilə, inşallah. Allah amanında, əziz izləyicilər. Bizə biraz uçaq. Hələlik, növbəti bölümdə görüşərik.